Salam dostlar. Mən Fərid. Mən sizə telefonda necə 190 manatı almaq üçün qeydiyyatdan keçməyi göstərəcəm. Birinci siz Google Play-ə və ya Google-a və yaxud da Zoho-ya daxil ola bilərsiniz. Orada e-t r c l . az yazıb daxil olusunuz. Am yəni, bu aralar Wi-Fi-niz zəif ola bilər. Ona görə də siz bunu ya axşam saat 9-da, 10-da girin ya da ki sabah tezdən daxil olun. Çünki o zamanlar insanlar daha az istifadə edir Wi-Fi-ı. İndi bunu dirməyini gözləyirik. qarşıda belə bir pəncərə açılır. Buradan başda sağda olan 3 nöqtəni basırıq. Burada isə desktop saytə giririk. Buru açıldıqda belə bir pəncərə açılır. Burada sağda başda onlayn müraciət yazılıb. Ona basırıq. Belə bir səhifə açılır. Burada şəxsiyyət vəsiqənizin finini daxil edirsiniz. Yəni burada göstər ə, burada yəni özü göstərir ki, bax burada şəkli ona basdıqda şəkil göstərir. Axırda bir rəqəm yox, ondan qabaqcı 7 rəqəmi yazırıq. Onu yazdıqdan sonra keçirik sənədin növünə. Sənədin növü sizdə şəxsiyyət vəsiqəsi də ola bilər, yəni köhnə istifadə etdiyiniz yeni nəsli şəxsiyyət vəsiqəsi də ola bilər, daimi yaşama icazəsi də ola bilər. Yəni sizdə yəqin ki, ola bilər şəxsiyyət vəsiqəsi. Bunu basırıq. Sonra burada bunların hamısını etdikdən sonra burada seriya nömrəsi var. Vəsiqəsinin seriyası. Bunu da siz daxil etdikdən sonra Burada gəlirsiniz, mən robot deyiləm. Buraya basırsınız. Burada quş şəklinin gəlməyini göz gözləyirsiniz. Sonra burada yoxlanıb basırsınız. Bastıqdan sonra burada sizin adınız, soyadınız, atanızın adı, ə, öz adınız və ya hə, bunların hamısı göstərilir. Amma burada bəzilərini göstərmir. Burada rayonu özünüz özünüz qoyursunuz. Sonra burada sizin istətdiyiniz nömrə öz adınızla olaraq öz adınızda olmalıdır. Və özünüz istətdiyiniz, hal-hazırda istətdiyiniz nömrə. Burada 050, doğula bilər, 070 də ola bilər. Siz də Jindin, Nar da, Baxel də hamsı ola bilər. Yəni hansıdırsa siz yazırsınız. Sonra burada siz faktiki yaşayış ünvanı, hal-hazırda yaşadığınız ünvanı, elektron poçt ünvanında sizin Gmailiniz, e, Yahoo-nuz və ya hər hansı elektron poçt ünvanını yazırsınız. Və burada mən robot deyiləm, yəni vaxtladı. Onlardan sonra, yəni burada həyət yoldaşınız varsa, əgər onun finini daxil edirsiniz. Bir də müraciət növü yalnız bir dənədir, də ərizə basırsınız. Burada istiqamət məşğulluq sayəsində göstərilən xidmətlər elə bir dənədir. Xidmət növüdə vətəndaşların işaxtaran və işsiz kimi qeydiyyata alınması. Buradadır buna basırsınız və sonra yuxarı gəlirsiniz. Mən robot deyiləmə bir də basırsınız. Burada quş şəkli gəlməyini gözləyirsiniz. Quş şəkli gəldikdən sonra Burada heç nəyə məzmuna heç bir şey yazmadan göndərə bilərsiniz. Və sonra burada axtarıb axtarıb sizə qeydiyyatdan keçdiyinizi göstərəcək. Sonra e, sizə mesaj gələcək ki, ya gedin